Tarih 5 yanvar 2015. İlk efir, ilk heyecan. Her vaxtınız xeyir olsun, her vaxtınız xeyir olsun mənim əzizlərim. Burada əyləşən tamaşaçılarını salamlamaq istəyirəm. Ekran qarşısında bizi izləyən tamaşaçılarını salamlamaq istəyirəm. Oh, mənim. Bəzən güldük, bəzən kövrəldik, bəzən sevindik. Bəzən kədərləndik. Gündəmi ekrana daşıdıq. Sizi marifləndirməyə çalışdıq. Ailə, insan, cəmiyyət, sənətə aid mövzuları müzakirəyə çıxartdıq. Təhsildən, kitabdan, ədəbiyyatdan, mütaliə mədəniyyətindən tutmuş, ictimai davranış normalarına qədər müxtəlif məsələlərdən danışdıq. Müzakirə və mübahisə etdik. Uşaqlara xüsusi diqqət ayırdıq. Bakı 2015 Avropa oyunlarında yaşadığımız qürur və fəxarət hissini, idmançılarımızın zəfərini təntənə ilə qeyd etdik. Bayramlarımızda, əlamətdar günlərdə birlikdə əyləndik. Beləcə bir ilimizi başa vurduq. Və Zümrüd xanımı axtaranlar qrim otağında ancaq tapa bilərlər. Zümrüd xanım, siz həmişə gözəlsiniz. Bəzəməyə ehtiyac yoxdur. Çox sağ olun. Zərifsarıçqam, çox sağ minnətdarım. Gözəl deyiləm, bəzənəni gözəlləşirəm. Yox, sən həmişə gözəlsən. Çox sağ ol. Əziz insan qəlbi gözəl olsun. Başqa şeylə boş şeylər. Bax, bugün bizim bir yaşımız tamam olur. Biz ilk addımlarımızı atmışıq, artıq yeriyirik. Maşallah, maşallah. Bəli. Bizə nə arz edirsiniz? Arzulayıram ki, uğurlarımız çox olsun, qonaqlarımız çox olsun, qonaqlarımız hər zaman bizdən razı geçsinlər. Əsas odur ki, bizim doğrudan yeri gəlmişkən çox gözəl kollektiv var. Sən, dəyərli operatorlarımız, Billurə xanım, Rüstəm müəllim, Misal, Səxavət müəllim, Aqil, yəni böyük xan, xanı unutmuşdur, xanı unutdur, məndən həmişə dava eləyəcək. Yəni gözəl bir kollektivimiz var, inanıram ki, doğrudan da bərabər olsaq, əziyyət çəksək, düşünürük uzun ömürlü olacaq. Bizdə birisi də, Billurə xanım hər zaman mənim qulağımda xarada oturur. Hər dən elə olur ki, mən qonaqları eşitmirəm, Billurə danışıram, Billurə xanım xayiş eləndirir, bir az sakit danışaq. Məsələn, Billurənin də çox fikirləri var, yəni ki, o fikirlər hər zaman mənim verilişdə kömək eləyir. Nə bilim, çox şeylər olub, yadıma gəlir, bir dəfə az qala ürəyim gedəcəkdir, çox pis istəyirdim amma özümü. Baş ağrılarına oturmuşam verilişdə, yəni amma onu heç vaxt sızıltmamışam, yəni göstərməmişam. Biraz xan mənə incir. Hə, xan hər zaman mənə incir, mən başa düşmürəm niyə. Mən zarafatçıl insanam, o biraz daha ağırdır, 50 yaşı var axı başa düşmürəm. İnsan yaşı keçdikcə də biraz ağırlaşmaq istəyir. Ona görə mən onu zarafat eləyə deyəcəm, onun xətirinə dəyir. Mən də deyirəm ki, xətiri və dəyir, əzizim, keçsin. Mən bir şey bilirəm ki, əminliklə deyə bilərəm ki, bizim verilişimizə gələn bütün qonaqlar verilişdən sonra yenidən bizim verilişə qonağa gəlmək istəyirlər. Hətta elə qonaqlarımız var ki, özləri zəng eləyib, xahiş eləyirlər ki, məhz bu verilişə gəlmək istəyirəm. Və mən düşünürəm ki, biz bunu əldə eləmişik. Verilişə bir saat qalmış, mən artıq onu pavilyonun arxasında görürəm. Əlində qonaqların siyasi, baxır, öz-özünə nəsə təkrarlayır. Yəni, Zümrüd xanım, həqiqətən yeganə aparıcıdır ki, mən gördüyüm. Ən məsuliyyətli aparıcıdır. Üzünüzə kimi, üzünüzə demək kimi olmasın? İndi mən özüm istəyirəm ki, sən mən tərif eləyəsən. Bəs bizim DJ xanımızı harada tapmaq olar? Məncə o qonaq otağındadır və hər zamanki kimi çay içir. Sizə arzu edirəm ki, bizim 100 yaşımız tam olmasın. Bu real olmasa da, amma nə qədər mümkündürsə, yəni bizim yaşımız çox olsun. Çünki mənə elə gəlir ki, biz ən azından yəni bizim verilişin formatı maarifləndirici format olduğundan mənə elə gəlir ki, biz azca da olsa yəni dinləyicilərimizə, daha doğrusu tamaşaçılarımıza maarifləndirə bilirik. Heç vaxt yadımdan çıxmaz birinci ilk yəni efirimiz çox olduqca həyəcan keçirdim mən. Belə demək olar hətta stres keçirdim.
olsun. Saxla. Ne deyim ya? Ne istəyirsiniz deyim ben. Yanınızda ne kadar orada maraqlı bizim... Yiyeceğim şimdi. Gözlə bir dəqiqə. Mən bu şirkətə gəlmək. Can sağlığı, uzun ömür, xoşbəxtlik arzu edirəm. Geri gəlmişsən, yeri gəlmişsən, bir daha yeri gəlmişsən. Öz sözünü demiş, top dolu, potensial dolu veriliş. Salam. Salam. Ad günümüz mübarək. Təşəkkürlər. Mən də öz növbəmdə demək istəyirəm ki, bu bir il ərzində soyuqda qaldım, yaşın altında qaldım təbii ki, operatorlarımızla bərabər. Üstümə qışqırdı Bilura xanım, ağladım, güldüm, amma yenə də günün sonunda materialla bərabər yenə gəldim iş yerimə. Çox gözəl anlarımız olub. Bütün heyətimizə ad gününüz mübarək olsun deyirəm. İnşallah birin yanında sıfırlar olur. Bura bizim montaj otağıdır. Burada bizim verilişin montajçısı Anar Bey oturur. Girək görək neyini yer. Salam Anar, necəsən? Yaxşıyam, siz necəsən? Əleyk salam. Nağır tutayım, uzun ömürlük, müvəffəqiyyət, uğur. Mehriban kollektiv, həmişə mehribançılıq əsas. Üzünüzdən gülüş heç vaxt əsri olmasın, həmişə belə əhval ruhu gəlib. Sevimizlə işimizə məsuliyyətli yanaşaq. Biz də səni təbrik edirik. Çox sağ olun. Bir iş otağımıza daxil olacaq. Bilura xanım hər zamanki kimi yenə iş başındadır. Gəlin onu iş başında yaxalayaq. Komandamıza, komandamızın simasında bütün həmkarlarıma can sağlığı yeri gəlmişək 2016-cı ildə yaradıcılıq uğurları arzulayıram. Hər zaman sözümüzü deyə bilək. Efirdə də, həyatda da, cəmiyyətdə də. Bir yaşında uşağa bax, nə arzulayırlar? O bir yaşda uşağın keyfiyyətli insan olması əslində valideyimdən asılıdır. Bizim də proyektlərin keyfiyyətli olması redaktorların asılıdır. İcazə verirsiniz işte. Hə, icazə verdik. Gəlin əsəri yazmalıyam.